Sizin avtomobilinizi konfiskasiya da eləyə bilərlər, gömrükdə saxlayıb cərimə də yaza bilərlər. Bir məsələyə aydınlıq gətirim. Hal-hazırda Toyota markasının avtomobillərini rəsmi Çindən ixrac edə bilməzsiniz. Etdiyiniz halda gömrük əgər bunu bilsə, sizin avtomobilinizi konfiskasiya da eləyə bilərlər, gömrükdə saxlayıb cərimə də yaza bilərlər. Ona görə ehtiyatlı olun. Rəsmi hal-hazırda ixrac edə biləcəyimiz avtomobillər GAC brendinin modelləridir, Çan'andır, Çan'ana aid Dipal'dır, Çiyyen'dir, BYD'nin bəzi avtomobillərdir, Lynk & Co-dur, Zeekr'dır. Digərləri məsələn Geely Coolray bu günlər yanvar ayında Guangzhou şəhərində gömrük 600 ədəd Geely Coolray avtomobilini saxlayıb. Ona görə ki, sənədləri səhv olub. Alın təri ilə qazandığımız sifarişi gördüyünüz kimi A-dan Z-yə bütün proseslərə nəzarət edir Fokar komandası Çində və Azərbaycanda. Sizin də 2026-cı ildə hansısa modeli almaq fikriniz varsa, bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun, bazara təqdim olunan yeni avtomobilləri gözdən qaçırmayın. Gördüyünüz kimi orada digər konteynerlər də var, avtomobillər də var. Çəkiliş etmirəm, çünki bizimlə heç bir əlaqəsi yoxdur. Bütün şirkətlərdə problem olur, önəmlisi onun həlli yoludur. Orada digər bir avtomobil var, maraqlıdır. Çəkiliş edib növbəti videomuzda paylaşacağım.